Hansı Akşam Fatih'in 5'də 5'də Muğannələr barədə işlətdiyi 85-90% evlərini, yeməklərini, bağlarını, maşınlarını qoyub ortalığa reklam edir. Nə acı, nə hamiləni, nə kasıbı, nə aşağı səviyyədə yaşayan insanları nəzərə almır ki, mən özümü bugün göstərirəm, kimsə baxar deyər ki, bəxtəvər bunun başına. Elə pozğun müğannilər də var ki, onların lüks maşınları, evləri, geyimləri, şəraitlərini görən körpələr deyirlər ki, deməli, mən bu maşını sürmək üçün, bu evdə yaşamaq üçün onun kimi olmalıyam. Yəni, çoxları baxır, ibrət götürür. İfadələri böyük narazılığa səbəb olub. Big Az Milli Azərbaycandan xəbər verir ki, Akşinin bu ifadələri Afət Fərmən qızının kəskin reaksiyasına səbəb olub. Xanım ifaçı onun dediklərini meyxanaçıların adına ləkə adlandırıb. Əvvəla, hər gün efirlərdə seriallara baxırıq. Orada elə evlər, elə yeməklər, elə maşınlar göstərilir ki, heç onlar bizim müğənnilərdə yoxdur. O, adını çəkdiyiniz bəyin əgər duxu çatırsa, onlara irad bildirsin. Belə replika atır ki, bugün reklam olunsun. Bu kişiyə yaraşan reklam deyil. Verilişdədir. Desin də, bu kanallarda niyə göstərirsiniz bu serialları? Ad çəksin də, yox, müğənnilərin adını çəkib deyilsə, deməli, bu adam bugün özünə reklam axtarır ki, biz bunu müzakirə edək və onu gündəmə gətirək. Yaxşı oğlan belə söz deməz. İkincisi, oğru elə bilir, hamı oğrudur. Əxlaqsız elə bilir, hamı əxlaqsızdır. Mən 20 ilə yaxındır el şəklindəyəm. Mən toy sezonunda heç Azərbaycanda tapılmıram. Gün günü Rusiyada oluram. Necə yəni, mən 20 ilə yaxındır oxuyuram. Mənim bir maşınım, 1-2 evim ola bilməz. Bu evlər 10 milyonluq evlər deyil ki, deyəsən, ay aman, bu nə ev, bu haradan belə.